Salam ayırma. Deməli, artıq 200 günlü ölkə mediasını başına götürən əslində bir çox ə, belə deyək, mətbuatla birbaşa ictimaiyyətlə əlaqəsi olmayan adını jurnalist qoyan şəxslər ölkə rəhbərinə müraciət edib ki, ə, jurnalistlərə tikilən 3-cü bina jurnalistlərə deyil, şəhid ailələrinə verilsin. Əslində bunların niyyəti xoşdusa, yaxşı bir vəziyyətdir, yaxşı bir müraciətdir. Amma baxın görək bu müraciəti ediyən kimlərdir? Bu müraciəti ediyənlər Əli Həsənovun dövründə birinci və ikinci jüməiləsət kən binalarda bütün imtiyazları öz üzərlərinə çəkib dövlətdən ev alanlardır. Cəmiyyət tərəfindən tanınanlar deyil. Onların saytı ölkədə heç bir dəfə ictimai fikri dəyişə bilən saytları yoxdur. Çünki onların cəmiyyətdə bir Çəkilləri də yoxdur. İnandırım ki, siz onlar heç yaxşı yaltaqlanmaq da bacarmırlar. Elə yaxşı baltaxlanmağa bacarmadıqlarına görə də bu günləri onlara o evlərin verilməsinə görə də hökumət özü də peşmanlıq. Bu gün onlar nə edirlər? Götürürlər özləri yatır rahat evlərində. Təsəvvür edin ki, baş redaktor öz qızına, qardaşı oğluna, bacı oğluna ev alır, təzədən götürür ölkə rəhbərlə müraciət eləyir ki, bizim binadan sonra tikilən binaları jurnalistlərə deyil qatrin veriş şəhid ailələrinə. Yenə deyirəm, şəhid ailələrinə bu yaxşı jest olardı, amma siz öz evinizdən imtina etsəydiniz. Özünüzə ev alıb başqa bir jurnalistlərin, tikilən jurnalistlərin evlərinin üzərindən özlərinizə əgər belə deyək də xalq qazanmaq istəyirsinizsə, sizlərə yazıqlar olsun. Sizlərə haramla olsun. Əgər xalq qazanmaq niyyətindəsinizsə. Dövlətin o binanı Qask, ə, şəhid ailələrinə verməsinin tam əleyhinəyəm. Ona görə ki Bu ölkənin şəhidi bütün təbəqələrdən üstün olduğu kimi onlara verilən ev jurnalistlərin deyil nazirlərin evindən də üst səviyyədə olmalıdır. Niyə jurnalistlərə tikilə bilməlidir? Əlbəttə jurnalist də bu ölkənin vətəndaşıdır. Onlara ev verilməsi, verilməməsi məsələsi tam başqa bir müzakirədir. Amma niyə jurnalistlərə tikilən ev şəhid ailələrinə verilir? Və nəyə görə bu günləri şəhid ailələrinin, qazilərin problemlərini e, e, belə deyə ictimaiyyətə şirib onun həllinə nail olan jurnalistlərlə Siz bu günləri şəhid ailələrinə niyə üzə qoyursunuz? Səbəb nədir? Səbəb məndeyim. Özlərinə eybalan şəxslər var. Həmin o şəxslər bu günlər o evdə onların qlınmasın üçün ölkədən, ölkə rəhbərliyinə və ölkə hakimiyyətinə nə ilə yalvarıqlanmaq istəyirlər? Heç utanmırsınız? Heç ölmürsüz? Bir binada doğmaları üstünə mənzil alan götürür ölkə rəhbərlə müraciət edilir ki, növbəti binanı jurnalistlərə verməyin. Götürün veril şəhid ailəsinə. Yenə deyirəm, bu ölkədə şəhid ailəsinə o bina verilməməlidir. Şəhid ailələri üçün mən bunu bir təklif kimi verirəm. Kim istəyər dəyərləndirər, kim istəyər dəyərləndirməz. Şəhid ailələri üçün, Qarabağ qaziləri üçün böyük bir şəhərziq salınır. Həmin şəhərzin adı ya Qəhrəmanlar şəhəri olur. Şəhərzi olur, ya Şəhidlər şəhərzi olur və orada qazilərə və şəhid ailələrinə evlər verilir. Jurnalistlərə tüklən biranı, heç gün jurnalistlərə verməyin. Götürün yönəldin başqa istiqamətə. Hansısa başqa bir ofis kimi eləyin, otel kimi eləyin, amma bunu gətirib şəhid ailələrinə verib jurnalistlərla şəhid ailələrin arasında cin dilinə olsa nifaq yaradırsınız. Çoxdandır bir mövzu haqqında danışmaq istiyirdim. Bir çox Qarabağ əlillərinin maşınlarının görürük ki, nömrələri üstündə yoxdur. Həmin nömrələr niyə çıxarılır? Bax bu nömrələri çıxardanlar kimlərdir? Mən deyərdim ki, bu nömrələri çıxardanlar dövlət orqanları göz yumur. Qarabağ əllərinin, maşınlarının nömrəsini çıxartmaq lazım deyil. Onların düşdüyü sosial vəziyyətdən çıxartmaq lazımdır. Qarabağ 50 tanıyıram ki, onun bədənində 25 ildi, 26 idi il qälbə var. İmkan dərdi onu çıxarda bilmir. Qarabağ 50-nin bədənindəki qälbəni çıxardım, maşının nömrəsini çıxartmağa ehtiyac yoxdur. Bilirsiniz? Qarabağ əllərinə əgər bu ölkədə yüksək status verilirsə, Qarabağ əlləri heç vaxt maşından nömrəni çıxartmaz. 44 günün müharibəni nəzərə almıram. Şikilüsül bundan əvvəl baxırdım ki, 17-18 yaşında bir uşaq oturub maşına, maşını sürür, həmin bu əllərin maşından nömrəsi üstündə yoxdur. Bu maşın ya onun babasının maşındır, ya atasının maşındır. Müharibəyə görməyən uşaq sadəcə əlil maşınla oturur deyə nömrəsini çıxartır. Yenə deyirəm, bu ölkədə ən yaxşı isim imtiyazlar Qarabağ gazilerine, Qarabağ əlillərinə, müharibə veteranlarına, şəhid əlillərinə verilməlidir. Onlara verilen imtiyaz bu ölkədə heç kimə verilməməlidir. Hansı ki Qarabağ qazisi 300 manat penisi alır, Ziya Məmmədov 3500 manat penisi alır. Qarabağ qazisi 1-ci 500 manat penisi alır. Tağı Əhmədov alır 3400 manat. Bağ ədalətsizlik burdadır. Gəlin biz bu günləri Qarabağ qazisinə, şəhid ailəsinə ev verməsin müzakirə etmək, onu icra eləyək. Niyə müzakirə olunmalıdır bu? Nəyə görə müzakirə olunmalıdır? Şəhid Qazi canım qanım bu ölkədə qorsa, ölkənin ən yaxşı yerinə, ən səfalı yerlərinə onlar ev verilməlidir. Ölkənin istirahət mərkəzlərinə onların ailələri üçün hər birinə xırda bir domikdə olsa tikilib verilməlidir. Şəhərdən kənarda. Çünki o başsız qalan ailənin də istirahət etmək hüququ var. Haqqı var. Ən çox haqqlar bu ölkədə onlarınkıdır. Hesab elirəm ki, müzakirələr dayanmalıdır. Bu müzakirələr nə qədər uzanırsa, cəmiyyətimiz üçün o qədər belə deyək, uğursuzdur. Yenə deyirəm, bu ölkədə şəhid ailələrindən, qazilərindən yüksək statusa malik heç kim yoxdur və ola da bilməz. Ola bilsin ki, bu günlər hansısa məmurun başı boşluğundan onlar diqqətə qalsın, amma o ailənin, o ailə tarixə yazılan ailədir. Şəhiddir, qazidir. Bu ölkədə qanlarını insanların qəlbinə, adlarını insanların qəlbinə qanları ilə yazıb. Şəhidlərlə bağlı, qazilərlə bağlı bu ev müzakirəsi heç də millət üçün bizim uğurumuz deyil. Heç